Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Kargıcaqdan sizi salamlayıram. Bu gözəl ərazilər hamısı lüks villaların olduğu ərazilərdir. Kargıcaqdan mən olduğum yer sizə təqdim edəcəyim bugünkü videoda villa dənizə hardasa 1 kilometr məsafədədir. Buradan üz aşağı doğru dənizə ən çox 1 kilometr məsafədə gözəl bir villa yerləşir, qəşəng sakit yerdə. İndi bu villanı bərabər izləyəcəyik, satışdadır. Qiyməti, ərazisi, içi, hamısını göstərəcəm, bizi izləyin. Burada balaca bir təmir işləri gedir, o təmir haqqında danışacağım. Maşını burada villanın önündə park eləməyə yer var. Və belə daxil oluruq içəriyə. Şəxsi hovuzu, müstəqil villadır. Ərazisi özünə məxsusdur. Burada belə bir şəlalədir. Axşam burada işıqlar yanır, qəşəng görsənir. Yuxarıda kameliyadır. Burada gedən təmir işləri ondan ibarətdir ki, bu kameliyanı arxa tərəfə keçirdəcəklər. Orada bir portakal ağacı olan yer var. Onun yerinə o ağacı o tərəfə gətirəcəklər və burada isə qaraj düzəldəcəklər. Maşını park eləmək üçün yer. Bu isə villanın hovuzudur. Çox qəşəng hovuzdur, haradasa 5 metr, yəni 5-in 3-ü olar ölçüsü, şəxsi hovuzu. Villa yeni təmir olunub, gözəl vəziyyətdədir. Arxa tərəfdə ağaçlar var, istəyirsiniz bir dövrə vuraq ərazisinə baxaq. Sonra villanın içinə buradan daxil olacaq. Buradan nərdivanlarla çıxırıq. Baxın, qəşəng ağaçlar, yaşıllıqlar, manqal zonası buradadır. Və burada belə bir kameliya var. Bu da villanın bir girişidir. Buradan da içəri daxil ola bilərik. Ətrafa baxırıq. Qəşəng burada nar ağacı var. Müxtəlif meyvə ağaçları. Mərhaba. Və o göstərdiyim kameliyanı çıxardıb baxın, bu əraziyə qoyacaqlar. Və burada portakal ağacını isə qarşı tərəfə yerini dəyişəcəklər. Və bu buradan düz getməklə villanı bir dövrə vurmuş olduq. Ərazisi, torpağı 500 kvadrat metrdir. 500 kvadrat metr. Villanın özü isə 280-300 kvadrat metrdir. Baxın, bura portakal ağacı gələcək. Hal-hazırda burada badımcanlar yetişir gördüyüm qədərilə. Və o tərəfdə gözəl dəniz. İndi baxacaq. Bəli, villanı bir dövrə vurduqdan sonra nərdivanla qalxırıq. Artıq içəriyə baxacaq. Bura çox böyük eyvandır. Burada aradan dəniz görsənir. Ətrafda hamısı villalar, yaşayış kompleksləridir qəşəng. Burada 4 nəfərlik masa, stullar. Və içəri daxil oluruq. Villa təmirdən çıxıb, içərisi gözəl təmirlidir. Belə baxaq. Və başlayaq sol tərəfdən. Bura mətbəx hissəmizdir. Evdə yaşayış olur bəzən, ona görə biraz dağınıqlıq var. Üzürlü sayın. Bəli, bura birinci mərtəbə salon. Oradan baxçaya çıxışdı, bayaq göstərmişdim qapı. Təbii kamin, böyük televizor. Villa 3+1-dir, 4 otaq. 2 otaq aşağıda və 2 otaq yuxarıda. Burada bir sanuzul və balaca depo. Bu isə aşağıdakı yataq otağı. Böyük 2 nəfərlik yataq. Şkaflar, qardirov, böyük televizor. Və indi təklif edirəm bərabər qalxaq yuxarıya. İkinci mərtəbə və böyük terrasa var.
Oranı görmək lazımdır. Divarda belə bir şəlalə yapışdırılıb, aboy kimi divar kağızı. Ümumiyyətcə, evin hər yerində divar kağızlarından istifadə olunub. Burada isə iki otaq və bir sanuzul var. Sol tərəfdəki sanuzul. Böyük jacuzzi vanna. Və buradan başlayırıq. Hər otaqda kondisionerlər var. İndi növbəti otağa baxaq. Bura isə iki dənə ayrı-ayrı yataqdan ibarət olan otaqdır. Bütün otaqlarda televizor var. Kondisioner olmalıdır. Türkiyədə, Alanyada da xüsusilə kondisioner olmadan çox çətindir. Həm qışda, həm yayda lazımdır. Bu otağın öz sanuzlu var. Duş kabin. Və belə, əziz dostlar, indi isə çıxırıq terasaya. Bu terasada otaq düzətmək olar. Yəni, bu sənədlər də imkan verir ki, bu terasanı otağa çevirib villanı daha da böyütmək mümkündür. Terasda gözəl mətbəx var. Qaz plitəsi. Yemək filan pişirmək üçün burada da istifadə olunur. Üstü gözsüz bağlanıb. Burada yenə də kamin var. Oturmaq üçün yerlər. Və gözəl mənzərə. Yuxarıdan artıq Alanya qalası da görsənir. Dəniz də görsənir. Sağ tərəfdə Toros dağları. Dənizə məsafə aşağıda demişdim. Haradasa maksimum 1 kilometr. Çox uzaq deyil. Maşınla 1-2 dəqiqəyə aşağıdasınız. Gəzə-gəzə də haradasa 15 dəqiqə. Belə əziz dostlar, Qarqıcaqda yerləşən bu gözəl villamızın qiyməti 750 min avrodur. Mən villaya sahib olmaq istəyən dostlar, tanışlar, bizi izləyənlər əlaqə saxlayıb maraqlana bilərsiniz. Endirim olacaq real alıcıya. Ona görə bütün videoların altında nömrəm olur. Əlaqə saxlaya bilərsiniz, maraqlana bilərsiniz. Bütün suallara cavab verərəm inşallah. Yavaş-yavaş sizinlə sağollaşıram. İnşallah növbəti videolarda görüşənə dək sağ olun, var olun.